dünya şöhrətli Azərbaycan astronomu Nadir İbrahimov. 1932-ci ilin 28 dekabrında Nadir Babaoğlu İbrahimov Lahıcıdə dünyaya göz açmışdır. Orta təhsilini Qubada alan Nadir, ali təhsilini həmin dövrün Azərbaycan Dövlət Universitetinin Fizika-Riyaziyyat Fakültəsində davam etdirmişdir. 1956-cı ildə ali təhsilini bitirmiş və diplom işi üzrə elmi rəhbəri Hacı Bəy Soltanov olmuşdur. O, həmçinin Nadir İbrahimovun istedadını görmüş, daha sonra ona Azərbaycanın Milli Elmlər Akademiyasında astrofizika sektorunda işləməyə dəvət etmişdir. Diplom işi və həmçinin eyni zamanda ilk nəşr edilmiş elmi işi 1959-cu ildə kiçik planetlərin efemeridləri olmuşdur. Universiteti bitirdikdən sonra Nadir müəllim Şamaxı Astrofizika Rəsədxanasında işləməyə başlayır və ömrün sonuna dək orada qalır. Sultanovun təklifinə əsasən o Günəş sisteminin planetlərini araşdırmağa başladı. 1966-cı ildə isə Nadir İbrahimovu Ukraynanın Xarkov rəsədxanasında məzuniyyətə yollayırlar və Ukrayna Elmlər Akademiyasının akademiki Parabaşovun rəhbərliyi ilə Xarkovda Marsın integral spektrometriyası mövzusunda dissertasiya müdafiə edir. Nadir İbrahimov Şamaxı Astrofizika Rəsədxanasında çox uzun müddət ərzində Marsı müşahidə etmiş və onu araşdırmışdı. Nadir müəllim əvvəlcə kiçik teleskoplarla Marsın tam diskinin parlaqlığının dəyişməsini öyrənmiş və bu müşahidələr əsasında planetin atmosferinin bir neçə optik parametrini təyin etmişdir. Şamaxı Astrofizika Rəsədxanasının böyüklüyünə görə o vaxt Sovetlər İttifaqında ikinci olan 2 metrlik teleskop işə düşdükdən sonra İbrahimov bu planetin atmosferinin kimyəvi tərkibini öyrənmək məqsədi ilə Marsın yüksək dispersiyası spektrini almışdır. 1971-ci ildə Nadir İbrahimov Kiyevli həmkarları ilə birlikdə 2 metrlik teleskopda Mars planetini böyük qarşıdurma zamanı müşahidə etmişdir. Müşahidə zamanı Nadir öz həmkarları ilə birgə müxtəlif işıq süzgəcləri ilə Marsın 2000-dən artıq foto şəklini çəkmişdir. Bütün bu müşahidələrin nəticələri planetin səthində detalların parlaqlığının müntəzəm dəyişdiyini, onun atmosferində toz hissəciklərinin əmələ gəlib yox olmasını göstərdi. 1971-ci ildə o öz həmkarları birlikdə bu planetin diskində axşam və səhər vaxtlarında sarı buludların bənövşəyə buludlarla əvəz olunmasını qeydə aldı. Qeyd edim ki, İbrahimov Mars planetinin atmosferində hər zaman aerozol hissəcikləri toplusunun olmasını qeyd etmişdir. Marsda bənövşəyə rəngli buludların planetdə gecə və gündüzün bərabərləşdiyi vaxtda daha güclü olmasını müəyyənləşdirdi. Alimlər bu fikrə gəldilər ki, bənövşəyə buludlar xırda toz hissəciklərinin müəyyən həcmdə toplanmasından başqa bir şey deyil. Elə həmin il İbrahimov 2 metrlik teleskopda Marsın o dövr üçün ən qiymətli olan şəklini çəkdi. Bu şəkildə Marsın hər 700 kilometrinə 1 millimetrlik ölçü uyğun gəlirdi. Nadir müəllim Marsın spektral müşahidələrini yerinə yetirərək planetin atmosferində azot oksidi molekullarını nəzər alınmayacaq miqdarda olduğunu göstərmişdir. Bu bilgilər sonradan Viking 1 və Viking 2 cihazlarının verdiyi nəticələrə uyğun gəlir. Həm yerimizin Marsla bağlı araşdırmaları planetin topografik xəritələrinin qurulmasında, onun atmosferinin şəffaflığı problemi və planetin təkamülü ilə bağlı digər hadisələrin öyrənilməsində mühüm rol oynayıb. O, dünyada ilk dəfə Mars planetinə qeyri-üzvi birləşmələrin əsasını təşkil edən molekulların mövcudluğunu kəşf etmişdir. O, təkcə Marsı deyil, başqa planetləri də araşdırmışdır. İbrahimovun əhəmiyyətli elmi işlərindən biri Venera planetinin qaranlıq tərəfinin spektrini almaq və şüalanma xətlərinin varlığını göstərmək olub. Bu şüalanma xətlərini yaradan müsbət ionlar Sovet Venera planetlər arası cihazının topladığı materiallarda müşahidə edilib. 1971-ci ildə isə görkəmli alimimiz planetlərin fizikası laboratoriyasının rəhbəri oldu. Bu laboratoriyada o, qaz planetləri araşdırırdı.
İbrahimov Yupiterin atmosferində ammonium və hidrogen qazlarının miqdarını təyin etmiş, Saturn spektrində metan qazının məxsus zəif udulma xətlərini aşkar etmişdir. Uran və Neptun spektrində isə hələlik heç bir xətlə eyniləşdirilməmiş udulma zolaqlarının olduğunu müəyyənləşdirmişdir. Həmkarı Ədalət Ətayi ilə birlikdə ilk dəfə uran atmosferində metanın ekvivalent qalınlığını təyin etmişdir. Həmçinin ilk dəfə Yupiterin İO peykinin geoloji aktiv olması barədə mülahizəni məhz o Şamaxı rəsadxanasının əsas teleskopundan müşahidə apardıqdan sonra irəli sürmüşdür. Sonradan Voyager kosmik cihazı Yupiteri ötərkən İO-nun şəklini çəkərək bunu təsdiq etdi. Elmi işləri ilə dünyada tanınan Nadir müəllim 1977-ci ildə vəfat etmişdir. Vəfatından sonra 1982-ci ildə Beynəlxalq Astronomiya Birliyi Yunanistan Patra şəhərində keçirilən baş assambleyasında Mars planetinin şərq hissəsində Tavmasiya yaylasında yerləşən 87 km diametrli zərbə kraterini onun şərəfinə İbrahimov krater adlandırdı.